Salam izleyiciler, Capoeira Vaxtı verilişine hoş gelmişsiniz. Bu günləri mən sizə sekvensiya öyrədəcəm, birləşmə, hansı ki o birləşməni həm həvəskarlar və eyni zamanda peşəkarlar da edə bilərlər. Buyuraq, keçəyəm. Sualınız olsa, koment yazın, mütləq baxılıb, cavablandırılacaq. Xahiş edirik, videonu paylaşasınız, bizim səhifəni izləyəsiniz. Oradakı zınqrova tıq edeyim, deyim, necə deyim, bilmirəm, zınqrova işarəliyim ki, bizim hər bir buraxılışımızdan xəbər tutasınız. Başqa sizə məsləhətim, həftədə son üç dəfə məşq edin ki, inkişaf görəsiniz özünüzdə. Bugünlük bu qədər, gələn görüşlərə dək. Aşağı.